Salam, hər vaxtınız xeyirli olsun kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsi, Yeni Bakı yaşayış kompleksinin tam yaxınlığında yerləşən, 2 mərtəbəli, 4 otaqdan ibarət olan, kupçalı, əla təmirli həyət evlərini sizə təqdim edirəm. Baxın, bu gördüyünüz 2 satışdadır. Sağdakı baxın, bu hal-hazırda təmirə aid tamamlanma işləri gedir. Soldakı bu evdə isə təmir yekunlaşıb. Yəni istəyən nə olsa tez müraciət etsə, baxın bu evdə təmiri öz şəxsi zövqünə uyğun tamamlamaq imkanı var. Mərtəbə arası monolit betondur, qoşa daşla tikilib köksülə evlərdir, tamlaq xətləri var. Və yerləşdiyi ünvan da çox gözəl, təmiz havalı, gözəl ərazilərin birindədir. Yaxınlığında məktəb, bağça, Az sektoru, Rus sektoru, əyləncə ticarət mərkəzləri Şəhər intensiv hərəkət edən marşrut xətti, supermarketdə və sair hamsı var. Yəni şəhərçinin tam yaxınlığındadır. Enli küçəsi var. Baxın, belə bir görüntüyə malik evlərdir. Hər iki ev satışdadır və qiymətləri də yerinə görə münasib bir qiymətdir. Əhətdən bir maşın yerləşir. 1.5 sot torpaq sahəsində inşa olunub. Belə bir görüntüyə malikdir. Evin ön hissəsi və yan hissəsi yoldur. Və yer döşəmə istipoldur. Belə bir böyük foyesi var. Yeri bir daha qeyd etdim ki, istipoldur. Kolektor sistemi baxın, burada yığılıb. Yəni bu foyedə istədiyiniz ölçüdə paltar şkafı yığdıra bilərsiniz. Təmir demək olar ki, yekunlaşıb, cüzi -cüz tamamlanma işləri qalıb. Yəni bəzi yerlərdə aboy qalıb, olar vurulacaq. Plekan mərmərdəndir, monolit betonla tökülüb. Plekanların baxın, alt hissəsində burda gelləşi sanitar qoxşağı. Qapıları yaxşı an qapılardandır, gözəl. Və səliqəli, təmirli bir evdir. Mətbəxdə istip oldu, dəyərli izləyicilər. Mətbəxi də çox genişdir tam rahat şəkildə stolsuq qoymaq imkanı var. Kombi xətti çəkilib, birinci mərtəbəyə çölə baxan pəncərələri dəmir barmaqlıqlarla mühafizə olunub və bütün otaqların pəncərəsi işıqlıdır. Burada evin qonaq otağı yerləşir, dəyərli izləyicilər, baxın. Belə bir kvadrat formasında qonaq otağı var. Açıq tonlu, gözəl müsbət auraolu divar kağızlarından istifadə olunub və qeyd etdim ki, evin pəncərəsi şəbəkə pəncərədir və çox böyük pəncərədir ki, evə tam rahat şəkildə günəş şığı düşür. TV xəttinə kimi çəkilib. Qalxıq evin ikinci mərtəbəsində olan otaqlar ilə sizi daha yaxından tanış edəcək. Və evin yerləşdiyi ünvan çox hündür yerdir, havası təmizdir. Yəni nəm olan, tökmə torpaq olan, sürüşmə zonası olan bir yerdir. Masazirin ən yaxşı, deyə bilərəm ki, ən yaxşı bir yeridir və qeyd etdim ki, bu ərazidən şəhərə getməyə daha yaxındır. Yəni Vazın Quruq adılanan yerə çıxışı var. İkinci mərtəbənin ümumi görünüşü dəyərli izləyicilər, baxın belədir. Evin damına çıxmaq mümkündür. İkinci mərtəbə yerləşir belə bir Sanuzel yataq otağı. Digər bir yataq otağı. Bu böyük yataq otağıdır, dəyərli izləyicilər. Və sonuncu yataq otağı. yataq otağından evin eyvanına da keçməy mümkündür. Dəyərliz izləcilər, bu evin qiyməti naqş şəklində satılıb, kredit yolu ilə satılmır. 84.500 manatla satışa çıxıb. Yəni 3 otağlı ev də var 74.500 manat, 6 qaraj formasını 3 otağlı 74.500, 2 mərtəbəli 4 otağlı ev 84.500. Zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.